mi deliyirəm, yaxşı görsəncəm. Çünki ilk dəfə bu telefonun 4K özəlliyini test edirəm kimi bir şeydir. Və bugün bu 4K kamerada, kamerada da telefonun 1 ildir funksiyasıdır və mən də bu son 2 ayda xəbər tuturum. Çünki kameranı o qədər də çox işlədən bir insan deyiləm. İşlədəndə də belə çox vaxt dostlarımın yanında ya da görüşəndə tez cəbidə şəkil seçdirək, evdəkilər söz deməsin, bəhanəsi ilə seçirik şəkilləri. Bildiyiniz kimi yaxınlarda dedim, bir ay ya da iki ay olub, iki ay olmaz ama bir ay olub bücəyə yavaş-yavaş. Five Nights at Freddy's Security Breach adında bir Five Nights at Freddy's oyunu çıxdı. Necə deyim, bu necə bacardı həqiqətən? Bu Five Nights at Freddy's karakterlərinin o qaranlıq, yəni bu arxa hekayədə olan cic şeylərdən necə ayırt edə bildiniz bunları? Yəni, William öldü də, William getdi də, William cəhənnəmdə də yanır. Siz Altmedikasının nightdə oyu göstərdiniz. Nə soxdu siz? Bu il nə çıxır var ha? Bu yaxınlarda nə çıxır var ha? Hamısı belə alternativ kainatları soxur işin içinə. Alternativ kainat hələ teoremdədir. Gerçək olsa deyərəm ki, ha, bax indi mən burada bu video çəkirəmsə, başqa bir kainatda mən o oyunu oynayıram, məsələn. Amma bu belə sübut olunmamış bir şeydir. Siz hər şeyin içində o teoremi soxursunuz. Marvel da eyni poxu yiyir, siz də eyni poxu yiyirsiniz. Bəs də hala. Bezmirsiniz bu alternativ yəni mən belə o videoları çəkəndə, mən elə fikirləşmişdim ki, Five Nights at Freddy's qutardı, yəni hekayə yoxdur. İndi şey çıxardıblar, William əslində ölüb, amma alternativ kainata keçib oradan insanların, nə bilim, kompüterlərinə virus olaraq girir. Nə danışırsınız, alırsınız? Nə danışırsınız? What the fuck are you talking about, man? What the fuck are you talking about? Ya da duydu, neyse, ağır dedim, səhv dedim, fuck, o ingilis dili bilmirəm amına. Biz Gregor adında bir eşyayı, yəni gəzirik, Freddy'nin içində zadına giririk, belə giririk. Freddy'nin içində giririk, Freddy deyir ki, oy da, kim danışır, what the fuck, deyir, ooo, nə tər olur bu. Uşaq sonra çıxır onun içindən, deyir ki, mən indi bunu səni kontrol eləyək, oy da, what the fuck, texnologiyaya baxıya. Nəsəncə ildə keçdiyini bilmirəm, amma yenə də Lorun ağzına sıçdığını bilirəm. Bunu bəlkə də videoya qoya bilməyəcəm, ya da sansürlü qoyacam. Necə deyim, belə də yəni, bir oyunun içində necə kakaş edə bilərlər, onu şey elədilər, sübut elədilər. Məsələn, Freddy'sin belə iğrənc bir addım atılacağı mən fikirləşmirdim. Oyunu bəyənən çox böyük bir kəsim var, amma onlar da bu təzələrdir yəni. Təzələr deyəndə bu 2018-dən sonra gələnlər ya da belə elə security breach-lə gələnlər deyim elə. Rəislər, bu Rubin Quick şeyi ilə deyim, mən belə old school zat, mən oğuldan zat söhbət eləmirəm, amma belə bir şey var. Five Nights at Freddy's dediyim bu deyil. Yəni bu Resident Evil 3-dən 4-ə keçiş deyil ki. Olsa da yenə Five Nights at Freddy's yerisin. Mən demirəm bu oyun yeniliklərlə gəldi. Çünki məsələn bizim RTX-i var, post processing-i nə idi? O da RTX-i var, RTX özəlliyi var, ray tracing, hə, ray tracing özəlliyi var, onsuz o ray tracing sabit bir şey deyil, yəni məsələn, yerdən yansımalar, zatlar, yəni Markiplier kimi bir YouTuber'ın PC-sində. If you told me like 6 years ago that this would be what Fazbear would be like, I would have been kind of confused. Not saying I'm not confused right now, and also it looks like my computer's running like poop. Maybe that ray tracing was a little too much. Oh god. Help me, I'm trapped in the 2-frame-per-second universe. Ray tracing, please. God, my computer is still stuck from 6 years ago. Help! I don't like you. And also, why are you moving at a lower frame rate than anything else? Hi? Why do you... move at a... Bu adam belə medium grafikada çəkir oynayır. Bu arada yeni evinizi tərbiş edir. Yəni demək istədiyim, Five Nights at Freddy's-ə bundan belə üz verəcəyimi heç fikirləşmirəm. Mənim kanaldan da Five Nights at Freddy's videoları gözləyənlər ancaq bu köhnə videoların, köhnə oyunların oynanışlarını ya da bu köhnə oyunlarda olan karakterlərin hekayəsini danışaram. Bu yeni security breach-lə hər şeyin belə birdən-birə məsələn üçün D-ilə getmirdi, bir də bir R-yaddı əslində belə deyilmişsin. Shut the fuck up. Shut the fuck them up. Bu... Bayaq mənim dediklərimdən sonra əslində getdim bu Five Nights at Freddy's-in, Security Breach-in köhnə oyunlarından olan əlaqəsinə Adalın kanalından baxdım, bu videodan baxdım.
Demek istediğim yine de yani değişmedi heç ne. Çünkü yine de ben dediğim şeye gelip çıkır. Bu Springtrap öldü yani yok da artık. Bu niye tezlenen dirildi? Niye tezlenen bu özün tezlenen ne bileyim mi? Bunun aklına girir, onun aklına girir. William böyle bir şey neler diyebilir? Ben onu başa düşünmüyorum. Grigori Rater'i bak. Freddy ne de Michael olabilir? Freddy hiç of Michael olabilmez. Çünkü şöyle Michael Enor dedi yani bu it gününde olan. Üstünde bütün animatroniklerin parçalarını taşıyırdı. Bütün animatroniklerin parçalarını taşıyırdı. Ve o da yani Five Nights at Freddy's 6 restoranında öldü. Öz Michael hele Ultimate Custom Night'ta William'dan yine intikamını alırdı. Ultimate Custom Night'ı koymasaydılar Enor'da diyerdim he bak be, burada Michael yoktu demeli nese var nese. Five Nights at Freddy's de klasik gelirdi. Böyle birdenbire Nether 2050. yıldan restoranın üst hissesinde bu çöğüne olan restoranlar yoktu. FNAF 2'deki mesela bunun üstüne kuruldu bu Security Breach'deki. Ne olur o benim de aklım kesmiyor. Çünkü FNAF 2, FNAF 1 restoranı hamısının yani çölde olan yerlerde yani çölde. Onun üstüne nece grubu sanırsın. Yani biraz böyle sabahlayıp bakılmak için ama akşam eleyebilmeyebilirler. Ben adamın videosuna bakan birçok şey aklımda sual işaresi olarak kaldı. Yani dediğim gibi yani bu Final Fantasy VII'de hiç vakit teoremler kurtarmayacak. Bu teoremler yani hiç vakit belli kurtaracak şimdi değil çünkü. Bir oyun çıkar bunu sef çıkardır. O oyun çıkar onu sef çıkardır. Ama ben yine dediğim gibi gittiğince oyuna o kadar olan hikaye saf tertemiz hikaye de bir de gözümüzden görebildiğimiz. Çünkü bu oyunlar çıktıkça hep şey bizi sef çıkarmaya devam edecekler. Çünkü onlar da teoremlerden pul kazanır. Bu teoremler olmasa FNAF'ın yüzüne hiç kim bakmaz. Çünkü bir farklılığı yoktu. Cici jumpscare'ler. Esin maksadı olmayan diyaloglar ancak gerek götürsen her şeyi didik didik okuyasan ya da bakasın, kulak asasın. Yani Five Nights at Freddy's'in hikayesini ancak öyle başa düşebilirsin. Ele bir ideye yaradılar ki yani diyorsan ki böyle bir şey olamaz. Aa, oradan bir tane William'ın eksperimenti çıkır. İndi de kalıntı var idi. Diyordu her yaxşı kalıntı olar. Yani bir defa bir tane olan şeydi. İndi de Fazbear Good'u ne de öyle bir şey var. Fazbear fıttığı yani öyle tercüme edebilirim. Sümüğü yani Türkçe sümük değil. Neyse öyle bir şey var iğrenç bir şeydi. O hansı animatronike ya da insana değse hemen o animatronikin ya da insanın farklı bir kopyasını yaratır. Yani bu biraz önemli mi? Emelli başta yine çabalayıblar. Bildiğimiz gibi bu işin sonunda yani bir şey pul olur. Yani çıxardı bana şey bak biz de 7 nesilde bir Family Fantasy Freddy's oyunu çıxarmak istəyirik. Biz bunu eləyə bilirik kimi bir şeydi. Ama yine de böyle bir oyunu daha evvelden eləyə bilərdilər. Sadece bəhanə oldu. Çünkü artık gördüler ki insanlar hekayeni tamamlayır. Dediler ki bir de sual işarası koyaq. Koyun yani. William ne kadar ölüp diriləcək onu bilmirəm artık. Çünkü birinci defa ölür Springtrap'a girəndə. Ondan sonra Springtrap Five Nights at Freddy's 3'te restoran yanır. Springtrap ondan da kaçır. Ondan sonra da dirilir. Ondan sonra yine Five Nights at Freddy's 6'da ölür. Yani şeyde Pizzeria Simulator'da, akrıncı oyunda, hikayenin akrıncı oyununda. Hamsın yandığı sonlukta. Ölür. İndi de dirildi ve artık hackerlığa başlayıp. Bu adamın əli qolu yoxdur, heç nə tər hackerlıq eləyir. Yəni, belə-belə cici suallar var. Cici aslında doğru suallardır. Yəni, normal bir insan bu, hani o cürünə necə gedir hackerlıq eləyir? İnsan da deyil çünki. FNAF'da da yani ne diyorsun? FNAF'da iğrenç bir korku oyunudur. Korku değil bilmez çünkü her şey arka planda çekişenin ve üstünüze birdenbire Fantasy kadar iğrenç bir o hikaye lore'una sahip olan hiçbir oyun yoktu. Ona göre de bir dakika FNAF'ın kütlesinden çok nefret edildiği kütle yoktu diyorsun. Yani adam kimi olan kütleler var. Bu Scrimpus McCrimpus diye bir YouTuber var idi vaxtında. Hele ben videoları seçtiğim dövrdə FNAF'ı hakikaten
qorxunc tərəfin ortaya çıxardırdı. Yəni bir adam 5-6 uşağı və daha çoxunu da çəkib öldürür. Məsələn, polisdən gizlətmək üçün uşaqların cəsədlərini qoyur şeyin içinə, kuklaların içinə. Bu qəşəng şey idi. Bu heç. Amma oyunlar bunu bizə danışır, yox. Və ona görə bu əksinə bu oyunu çox pis göstərir. Çünki oyun sənə ona başa salmaq istəmir. Sadəcə qoyum arxaya, istəyən araşdırır. Amma indi belə də bir şey var. FNAF elə bu teoriyalardan qazanır. Yoxdur, çünki oynanış yoxdur. Nəysə, sağ olun. FNAF videoları olmayacaq. Bu qədər. Sağ olun.